Gününüz aydın olsun millət. Bugün 1 apreldə gülüş günüdür. Yəni məqsəd də nə idi ki, o vaxtı insanların üzündə təbəssüm, kimsə alladırsa, üzündə təbəssüm yaratmaq üçün alladırdı ki, həmin günə də hamı hazır idi ki, tanımadığı adam belə alladıb onu güldürmək üçün alladırdısa, bu hazır idi. Bilir ki, bugün bayramdır və üzündə təbəssüm yaranırdı. Hətta onun problemi belə olsa, üzündə təbəssüm yaradırdı. Amma bugünkü gün gedib kimisə allatmaq məqsədi ilə o zarafatı eləsən ki, gülüş xatirinə, o səni ya təhqir eləyəcək ki, sən tanımadığın adamla niyə zarafat edirsən və yaxud da məzələnirsən. Ya da ki, bir mənalı olaraq qayıdıb deyəcək ki, sən Rusun adamsan, sən geridə qalmısan, keçmişdə qalmısan. Yaxşı, ay müasir, ay təzə Azərbaycanlı, gəl görək sən nəyə gülürsən və yaxud da bu millət nəyə gülür. Zaur kimi, Xoşqədəm kimilərinin ölkədə harda atxod insanlar var, əqli zəif, qeyrəti zəif, ləyaqəti zəif, düzdür orada problemli insanlar da var, onları şamil eləmirəm. O biri insanları, ləyaqətsizləri, tərbiyəsizləri çıxardıb efirdə 10 milyon xalqın qabağında şou yaradıb güldürməyinə gülürsüz. Sonra keçir bu biri məsələlərə. Produkta gedirsən, girirsən mağazinə nələri göstərir. Orada qoyub orada qiyməti məsələn 3 manat, baxır ki orada aksiya keçirilib 2.60 nə bilim nə. Başlayırsınız onu çıxardırsınız, video çəkirsiniz. Yəni süni qaldırmalara başlayırsınız. Bunu bir pirkol kimi gülürsünüz. Amma halbuki o gülməli bir şey deyil. Sadəcə onun yəni dərinə getsən o sənin ən pis vəziyyətindir. Bugünkü gün aldadılmış vəziyyətindir. Keçək bu biri məsələlərə. Boşanmış qadınlar, ümumi şamil eləmirəm. Kimlərə yəni ki aiddir, onlar öz sözünü götürəcəklər. Boşanmış qadınlar baxırlar kimlərə gülür. Hansı ki ləyaqəti ilə, qeyrəti ilə ailəsinin balalarına atasız qoymayıb, hər bir dərdə, problemə dözüb, ailəsinin başında olub gedib hardasa bir 300-400 manat maaşa işləyib, balasını saxlayan, ailəsinə kömək olan, həyat yoldaşına dəstək olan xanımlara gülür ki, kül başına, get boşan, get normal həyat yaşa da, altına bir dənə maşını qoy, get kef elə də, otel, restoran, nə bilim, kafe, bar, get gəz də, buna gülür. Sonra kişilərimiz kimə gülür? Oturub çayxanalarda, kafelərdə filan kəsin arvadı filan kəslə gəzir, onun kişi boynu yerə soxum, xəbəri yoxdur. Bəlkə də xəbəri yoxdur, bir qeyrət, sən niyə gəlib onu kimisə ailə işinə qarışırsan. Bəlkə heç xəbəri yoxdur, bədbaxtın. Bəlkə onun arvadı zatı xarab elə bir optla, elə bir professional işləyir ki, o bədbaxtın xəbəri yoxdur. O gülünc vəziyyət deyil. Bir otur fikirləş ki, gülünc vəziyyətdir, yoxsa ağlamalı vəziyyətdir. Sonra keçək o biri məsələlərə. Komediya. Biz komediya, Allah bütün bizim komediya aktyorlarına, Siyavuş Aslan, Yaşar Nuri, hamısına Allah rəhmət eləsin, karifeylərimizə. Yəni biz onlarla böyümüşük. Amma bugün kimlə böyüyürük biz? Bugün çıxıb pozğunluq, nə bilim, durub orada əxlaqsız bir şeyləri paylaşıb insanları güldürür. Psixologiyanı pozub, insanların tərbiyəsini pozub gülüş yaradırlar. Biz başlayırıq buna gülürük. Sonra nəyə gülürük? İşdə, idarədə hardasa, hansısa müdür götürür, kimisə təhqir eləyir, alçaldır, təhqir eləyir və o da pərt olmuş vəziyyətdə sakitcənəm durur və digər iş yoldaşları başlayır ona gülür ki, ona bax, alçaldı, müdür onu təhqir elədi. Da fikirləşmir, bu şərəfsiz fikirləşmiş, o bədbaxtın bəlkə krediti var, bəlkə onun hansısa bir problemi var, bu işdən çıxsa o ac qalacaq. Gedib hansısa bankın sözünü götürməkdənsə, eybi yox, cəhənnəm, müdürün qoy sözünü götürüb. Məcbur olub balasının xatirinə o vəziyyəti alır, yetim vəziyyətini alır, nə bilim, hər bir şeyə təhqirə dözür. Yəni buna gülürük. Biz belə şeylərə gülürük. Biz baboşlara gülürük. Baboş çıxıb efirdə yeməklər yeyib, zay-zay söhbətlər eləyib, orada tullanıb düşüb, bunlara gülürük. Bunlara gülürük, amma bilmirik ki, səhər bizim evimizdəki uşaq da dönüb olacaq baboş. Bizim uşaqlarımız da dönüb olacaq, nə bilim, digərləri. Qız böyüdürüksə o çıxıb göbəyi açıq lütlənib efirlər, o TikTokda, sosial şəbəkələrdə hoqqa verənlərə baxıb o vəziyyəti alacaq. Bax onda bizə çatacaq. Biz Adəm kimi uşaqlara gülürük. Amma halbuki Adəm kimi, Allah saxlasın, Allah bütün balalar saxlasın. Söhbət tək Adəmdən getmir. O qədər Adəmlər var ki, sosial şəbəkələrdə.
Yəni hansı ki o vəziyyətə o uşağın, onu təhsil alan, o uşağın talantlı bir hansısa bir hərəkətinə biz fəxr eləyəsi bir vəziyyətdə olmalıyıq. Amma biz bugünkü gün o uşaqların hansısa bir gülünc yox, ağlamalı vəziyyətinə gülürük və başlayırıq sevməyə. Yəni hələ başlayırıq o valideynləri alqışlamağa. Yəni bugünkü gün millət biz ağlamalı vəziyyətimizə gülürük. Bərbad vəziyyətimizə gülürük. Biz təhqir olunmuş vəziyyətimizə gülürük. Biz bugünkü gün təhqir olunmuş vəziyyətdəyik. Yəni buna gülürük. Amma o vaxt elə bir şey yox idi. O vaxt efirlərdə, mediamızda gözəl gülüş, mədəni formada gülüşlər təqdim edirdilər insanlara. Yəni hər bir obrazda yaxşı bir şeylər təqdim edirdilər. İnsanların üzündə xoş tərbiyə ilə, əxlaqla xoş gülüşlər insanlara bəxş eləyirdi. İstər mediamız, istər cəmiyyətimiz, istər məktəblərdə, istər universitetlərdə, hər yerdə, istər digər idarələrdə, hər yerdə gözəl bir şeylər tətbiq edir. İndi amma cəmiyyətimizin pozulmağına biz başlayırıq gülürük. Gülürük, amma ağlamalıyıq. Allah Taala xalqımıza gülüş nəsib eləsin. Həqiqətən o içdən gələn gülüşü, xoşbəxt gülüşü nəsib eləsin inşallah. Yəni bu bambılı gülüşü yox. Bambıllara gülüb əxlaqımızın pozulmağına, uçuruma getməyimizə olan gülüş yox. Gözəl gülüş. Allah Taala nəsib eləsin. Allah xalqımızı qorusun. Gözəl bayramlar, gözəl günlər nəsib olsun inşallah bu gözəl qeyrətli Azərbaycan xalqıma.